Büyükelçilerim, Türkiye Cumhuriyetimizin Azerbaycan'daki Büyükelçisi, Kuzey Kıbrıs Türk Cumhuriyetimizin Azerbaycan'daki Büyükelçisi, değerli milletvekili hemkârım, kardeşimiz, dostumuz Metin Bey, Azerbaycan'ın ve Türkiye'nin bir millet, iki devlet olan güzel insanlarımız, güzel milletimizin ve güzel iki devletimizin evlatları, hamınızı salamlayıram. Ben çıkış veriləcəyini önceden bilmediğim için hem de gözlüyorum ki burada insanlar bilirəm, hamı filmi gözlüyor, filme bakmak için gelip ve uzun çıkışlara burada büyük ihtiyacın olduğunu da görmürəm. İlk önce istəyirəm ki kardeş Türkiye'den öz evlerine, öz vatanlarına gelmiş bütün sənətçiləri, film severleri, bu festivalda, bu güzel tədbirdə əməyi olan herkəsə öz evinizə hoş geldiniz deyim. Və inanıram ki, onların bu əməklərinin məhsul olan güzel filmler çok büyük alqışlarla, çok büyük beğeniyle karşılanacak. Çünkü bizim insanlarımız, kardeş Türkiye'mizin filmlerine, öz filmlerimiz bunu bakır. Ayaz müəllim güzel çıxış elədi bizim değerlimiz Ayaz Salayev. İzah elədi o duyguları, o istekleri ki, hətta en Sovet işğalında yaşadığımız o ağır zamanlarda belə bizim insanlarımız Türkiye filmlerine, Türkiye'den olan filmlerine, musiqilerine ne cür yanaşırdı, hansı sevgiyle, hansı əsaslıqla yanaşırdı. Bir neçə gün önce bir dönə baktım hansı saytda Azerbaycan'da en reytingli izlenilen filmlerin Ayaz müəllim siyasını koymuşlar. Baktım ki, ekseriyyeti Türkiye, kardeş Türkiye'nin filmleridir. Yani biz uğurlarına sevinirik. Kardeş Türkiye'nin bütün bu istiqamətdəki uğurlarına, dünyada kazandığı uğurlara sevinirik. Onları öz uğurumuz bilirik. Ortak layihələrin artmasını çok istəyirik. Bu sahədə də birlikdə layihələrin artmasını çok istəyirik. Və inanırıq ki, bu işler daha da artacak. Metin Bey'e, değerli kardeşimize, bu işin ortaya gelmesinde, bu tedbirin geçirilmesinde emeği olan təşkilatımızın həm rəhbəridir, həm milletvekili, həmkarımızdır. Ona çok teşekkür ederim ki, bak bu düşünce, bu ideyayla bu işi hayata geçiriblər və artık, neçə illərdir devam edir bu güzel əməkdaşlıq. Və bu filmlərə, bu güzel filmlərə Azərbaycan tamaşaçıları olarak biz de gəlib izləyirik, daha yaxından tanıyırıq, bilirik. Bu da bizim mədəni əlaqələrimizi daha da artırır. Bir daha təbrik edirik, xeyirli olsun, uğurlu olsun. Əməyə keçənlərdən çox təşəkkür edirik. Balaca Nisan'ı görməyə çox sevindik. Mən onun oynadığı rolu görmüşəm. Mən inanıram, gələcəyin ən gözəl oyuncularından biri olacaq gözəl Nisan. Və burada olan çox tanınmış insanlar var, yönetmenler var. Hamısına bir daha təbrik edirik, uğurlar arzuluyuruq. Xeyirli olsun, uğurlu olsun. Nə gözəl ki, bir millet, iki devletin evlatları olarak biz bak bu günleri paylaşırıq. Ayaz müəllimin sözünə de mən də qatılıram ki, biz də hər bu tədbirlərdə olanda bu günü görmək üçün həyatını fəda edən öz əzizlərimizin və o büyük aydınların həmişə ruhunu hiss edirik ki, onlar bu günü görmək üçün nələri verməzdi həyatlarında. Biz o xoşbəxtliyə sahibik ki, bu günü görə bilmişik, amma eyni zamanda daha da çox üzərimizə məsuliyyət düşür ki, biz bu iki qardaş dövlətimizi, bir millət, iki dövlət olan milli liderimiz Heydər Əliyevin dediyi kimi, bu birliyin güclənməsində hamımız əlimizdən gələn işləri görməliyik ki, bu birlik əbədiyyən hər zaman daha da güclü olsun. Təbrik edirəm, sağ olun.